Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler dilatatorundan izlənilən atmosfer proseslərinə əsasən 18 oktyabr saat 14:30 radələrində 250 kilometrlik radiuslu ərazidə tam buludlu, tutqun, qeyri-sabit hava şəraiti müşahidə olunur. Samux, Göygöl, Göranboy, Naftalan, Gədəbəy, Ucar, Göyçay, Tovuz, Mingəçevir, Şəki, Zaqatala, Qax, Balakən, Yevlağ, Oğuz, Qəbələ, İsmayıllı, Ağdaş, Ağdərə, Ağdam, Kəlbəcər, Bərdə, Tərtər, Kürdəmir, Axsu, Zərdab rayonlarının bəzi ərazilərində arabir leysan xarakterli intensivləşən və şimşəklə müşahidə olunan yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda hava şəraitinin buludlu və qeyri-sabit olacağı proqnozlaşdırılır. Gəncə Daşkəsən, Qazax Tovuz, Şərqi Zəngəzur, Qarabağ, Şəki Zaqatala iqtisadi rayonlarının bəzi ərazilərində arabir yağıntılı olacağı, bəzi yerlərdə yağıntıların leysan xarakterli intensivləşəcəyi, şimşək çaxacağı, çaylarda sulluğun artacağı proqnozlaşdırılır.